Amin Mammadov is running as an independent to represent Nizami District, 2nd Constituency, number 38 in Ganja. I met Amin 5 years ago while I was in Baku writing a story about the city of Baku for Planning Magazine. Son bir neçə ayda gördüyünüz kimi artık iştirak etdiyim üçüncü seçkidir. İlk dəfə 2019-cu ilin oktyabr ayında Ekoloji ve Təbii Sərvətlər Nazirliyi yanında İctimai Şuraya keçirilən seçkilərdə Şuranın üzvü seçildim və bunun ardınca hətta Şura üzvlərinin dəstəyi ilə İctimai Şuranın sədri mavi seçilməyə nail oldum. Bundan sonra 2020-ci ilin fevral ayında Azərbaycanda Milli Məclisə keçirilən növbədən kənar seçkilərdə Gəncə şəhərindən öz namizədliyimi irəli sürdüm. Təəssüf ki, Milli Məclisin üzvü olmağa nail olmasam da bu seçkidə iştirak mənə seçki texnologiyaları və seçkidə iştirak ilə əlaqədən çox faydalı bilik və təcrübə əldə etməyə imkan verdi. Məzunlar Assosiasiyasının isə idarə heyətinin üzvü olmaq istəyim 2003-cü ildə bu assosiasiya yaradılandan bugünə dək onun fəaliyyətini izləməyin əsasında gəldiyim qənaətlə əlaqədardır. Əminliklə deyə bilərəm ki, bu assosiasiya həqiqətən də Azərbaycanda vətəndaş cəmiyyəti institutları arasında çox fəal olan bir təşkilatdır və 2013-cü ildə iştirak etdiyim IVLP proqramından sonra bu təşkilatın üzvü olaraq da müxtəlif tədbirlərində iştirak etməklə buna bir daha nail ola bildim. Hal-hazırda dünyada baş verən proseslər pandemiyanın istər qlobal, istərsə də ölkəmizdəki proseslərə göstərdiyi təsirlər namizəd olaraq Assosiasiyanın idarə heyətinə üzv seçildiyim halda konkret hansı fəaliyyətlər həyata keçirəcəyimlə bağlı söz verməkdə biraz ehtiyatlı olmağa məni vadar edir. Lakin buna baxmayaraq düşünürəm ki, Assosiasiyanın idarə heyətinə seçiləcək hər bir şəxs vahid komanda şəklində əməkdaşlıq edərək çox gözəl təşəbbüslər irəli sürə bilərik və nəticədə məzunlar assosiasiyasının ölkədə vətəndaş cəmiyyətinin inkişafına böyük töhfə verməsinə nail olmaqla yanaşı, assosiasiyanın özünün gələcəkdə nümunəvi bir vətəndaş cəmiyyəti institutuna çevrilməsinə və öz uğurlarını bundan da çox artırmasına nail olacaq. Hörmətli məzunlar, əziz seçicilər, seçkidə fəal iştirak edin və layiqli namizədə səs verin.